Cruises.az-ın dəyərli dostları, müştəriləri. Deməli, həm telefonunuza yükləyəcəyiniz mobil tətbiqdə, həm otağınıza gələn məlumat qəzetində deyə iki səhifədən ibarət, həm də liftlərin yanında bu cür LED ekranlar var və yeməklər harda yeyilə bilər. Bütün, məsələn, Hansens 7-ci mərtəbə, Surfside 17, Local Bar 8 və s. Burada dil seçimləri də var. Dili seçib bir çox dildə məlumat ala bilirsiniz. Sonra əyləncələr. Harda nə var? 21 3 bugün üçün və ya sabah üçün nələr var, listə görsənir. Sonra kazino, turlar, sonra sanucular aralarda olanlar hardadır və günlük oy, no post var bugün və gəmini kəşf elə. Yəni gəminin harasındasan? Hal-hazırda 18-ci mərtəbədəyik və bu mərtəbədə nələr var öz əksini tapır. Yəni gəmidə hərəkət üçün çox rahat bir şəkildə hər şey əl çatandır. Hətta liftlərin yanında belə. Bax belə.